Məhdəli münispətiyindən Qızılhacarlı kəndinin Nərmən Nərmanova adına İctimai Məktəbinin divarındakı Azərbaycan Respublikasının keçmiş prezidenti Heydər Əliyevlə Rusiya prezidenti Vladimir Putin'in birgə şəkli yerlərin diqqətini səbəb olub. Şəkli məktəbin divarına vurmaq nə üçün vacib olubsa, buna məktəb direktoru Tahir Gəncəyev aydınlıq gətirdi. Onun sözlərinə görə bu lövhə məktəbə Azərbaycanın Gürcüstandakı səfirlikinin hədiyyəsidir və Vladimir Putin'in şəklinin orada yer alması heç bir siyasi məna daşımır. Onu sözlərinə görə vacib olduğu halda nazirliklə məsləhətləşərək məktəb divarından Vladimir Putinin şəklinin çıxarılması da heç bir problem deyil. Bu, Azərbaycan səfirlikinin bizə verdiyi hədiyyədir. Bir neçə məktəbə verilib, özlərinə Oğuz Məmmədli İnstitum binasından. O da bağlıdır neft kəmərinin çəkilişi ilə. Əliyev onu indiki dövlətləri yığdı, cəlb etlədi, məcbur etlədi ki, bu liniyə keçməlidir. İndi qalanımı mən nə deyə bilərəm? Mən tərəfindən yaradılmıb bu. Günəşərəm, məsləhət dəşərəm. Əgər dövlət məsləhət bilirsə ki, onu çıxardı mənim gözümdə